kesinliğe hatta heç olsa bugün sizinle bir yerde çok güzel bir sabah videosuna qalsınız deyim dostlar. Bu sabah videosunu çok sevdiniz mənə dostlar. Yorumlara da yazırdı ki ne olar dostum sabah videosu çək, ne olar keçdi keç. Bugün o videoları keçeceğiz. Dostlar mənim bu pullarım da belə dostlar. Dostlar mənə yazırlar ki futbol kartlarım ne kadar dostlar. Məndə futbol kartlarım saymamışam ama arada belə kart alırdım. 2-3 dənə alırdım elə belə. Yəni təzə kartlar yoxdur məndə indi. Hesabla belə 3000-ə yaxın kartım var dostlar. Etibarsız pullarla hesabına gələndə 20 milyona yaxın yəni var məndə dostlar. Dostlar bəzi dostlar sonra da soruşurlar ki dostlar sən YouTube-da baxışın nə qədər dostlar? Mənim YouTube-da baxışım 350-yə yaxın mənim baxışım var. Yəni abuna bir şey o 10'dur yani. Ona yaxındır dostlar. 9'dur, 10'dur belə indi abunədən çıxırlar. Yani indi sualdan videomuz bitti. Yani indi bu kartı kullanımızı yani belə güzel bir pullarımız var. 5 manat var. Linka kanal qovuşam. Çox xahiş edim abunə olun dostlar. Abunə olun, abunə olun. Yani abone olsanız yani çok seviyorum yani. Ben dostlar böyle ortaya çıkıyor yani pullarım çoktu yani. Çok kalınlığa bak. Elinde tutamam dostlar. İnanırsınız. Bunlar doğrusu pul ya. Bunlar yani. Bu dostlar bilmiyorum bana ne puldu dostlar. Hazır yani bunu. Bunu koyak böyle. Nasıl yani pul diyesem. Bunu bana dostlar dostum ver. Bunu dostum ver dostlar. Bu dostlar linka kanal qoymuşam. Çox xahiş edirəm abunə olmağı unutmayın dostlar. Abunə olsanız büyük bir kutlama yapacağım. Yani linka kanal qoymuşam. Abunə olmağı və like etməyi unutmayın. İnşallah baxışımız 1000 olar. 1000 olsaq çox gözəl olar yani. Kutlama gəlmə yani. Yaxşı like gəlsə futbol kartlarını bütün futbol kartlarını göstərəcəm və saxta pullarını da göstərəcəm. Yaxşı like gəlsə yani. Burada yani bizim pullarımız var yani. Dostlar ben de Azərbaycan pullarımda 5 manat var. Baxın 10 manat, 20 manat, sonra 50 manat, 100 manat, 200 manat var. 1 dolar, 2 dolar, sonra 5 dolar, 10 dolar, 20 dolar, sonra 50 dolar, 100 dolar, sonra 500 dolar var mende. Dostlar sonra mende 1000 dolar var, 10 bin dolar, 1 milyon dolar bir iki tane var. Sonra eurolara bakalım. 10 var, 20 var, 50 var. Sonra belə də ya 50, 100, 200 belə də yəni. Dostlar məndə 500 euro da var. Yəni harda 500 euro? 100 də var, 100 də var. Sizlər göstərim sizə. Baxın 500. Bax. Dostlar, hanı mənim? Ops. Bir dənə. Bu kadar yani. Sağ olsun makamlarınızı yaşamakın dostlar. Lika kanal konuşu abone unutmayın dostlar. Ve dostlar mənim deyirlər ki sən ne kadar kanalı var dostlar. Size belə deyim dostlar mənim 4 tane kanalı var. 2 dəsi elə belə kanaldır dostlar. O uşaq üçün kanaldır. O adidi ama belə kat belə oyun videosu belə eləncə kanalı yani belə normal kanaldır. Yani biri Messi'nin hatta biri Messi kral dostlar. Lika kanal konuşu sağ olsun makamlar. Soldaki veya sağdaki videoya tıklayıp baka bilirsiniz. Aşağıdaki, yukarıdaki ve aşağıdaki bir kanalımıza vurup abone olmalısınız. Sağ olun, kalacağız. Sağ olun. Like atmayı unutmayın. Messi'nin yaktan sağ olun. Öptüm sizi, sağ olun.